Əvvəla qız uşağı vaxtında ailə qurmalıdır. Ona can həm orqanizmə möhkəmlənmə, tibbi nöqteyi nəzərcə, həm də tam püftələşməlidir. Ailə həyatına hazır olmalıdır. Ondan sonra ailə qurmağa imkan olar. Vaxtı var da, hər şeyin özün vaxtı var. Nikah yaşı erkən olmaz axı. Pis, əlbəttə, vaxtı var da, 18 yaşdan sonra da, məlum məsələdə. Tam baxdıqlar, başqa nə deyim? Yox, yaxşıdır. Mən elə düşünürəm ki, erkən nikahlar yaxşı olmur, çaxır da yaxşı olmur. Çox pis. Pis, məlum, pis. Çox pis. Çox pis baxıram. Qızların özünə vaxtı var, oxusun, sənət alsın. Sonra onlar gəl. Bilirsiniz, gec-tez o bir üzə verir özünü. Mən məsələ belə başa düşürəm ki, 20-22 yaşında geçsinlər, həm həyat qursunlar, həm yaxşı, bilirsiniz, ana olsunlar, həm də yaxşı həyat yoldaşı. O kişi gedir işə, gəlir, onun qabağına çıxmaq lazımdır. Biz belə görmüşük də. O vaxt olmaz axı. Yəni 16-17 yaşında olmaz. Məncə 20-22 yaşda olsa daha yaxşı olar.